Yevlaxda zəncirvari qəza baş verib. Minik maşını əvvəlcə hərəkətdə olan traktorun önündəki dişlərə, daha sonra isə digər maşına çırpılıb. Hadisə Yevlax-Bərdə yolunun rayonun İrəvanlı kəndi ərazisindən keçən hissəsində İncə çay körpüsünün yaxınlığında qeydə alınıb. Şəmkir rayon sakini olan VAZ-2107 markalı avtomobilin sürücüsü Mehdi Məmmədov Yevlax rayonu istiqamətində hərəkətdə olarkən qarşıdan gələn traktorun ön dişlərinə çırpılıb. Daha sonra avtomobil həmin yolda hərəkət edən Megan markalı minik maşını ilə toqquşub. Mən Bərdə tərəfdən Yevla tərəfə gedirdim. Traktorda əks tərəfdən. Traktorun arxasındakı dırmıq demək olar ki yolumun 1/3-ünü kəsdi. Yola çıxdı. Çəkə bilmədim. Sağımda da maşınlar var. Çəksəydim aşardım. Dırmıq mənlə üzbəüz gəldi. Faktla bağlı araşdırmalar aparılır. Rahim İbrahimoğlu, Qurban Vidadoğlu, Elgiz Abdurrahmanov, Dünya TV.